Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Azərbaycan ordusu bölmələrinin mina atan və iri çaplı silahlardan istifadə etməklə Ermənistanın mövqeylərini güya atəşə tutması barədə oktyabrın 5-də yayılan məlumat qarşı tərəfin növbəti yalanıdır. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Dünən axşam saatlarında məhz Ermənistan tərəfi Basarkeçər rayonunun İstisu yaşayış məntəqəsi istiqamətindəki döyüş mövqeylərindən Azərbaycan ordusunun üzbəz mövqeylərini atıcı silahlardan atəşə tutub. Nazirlikdən bildirilib ki, Azərbaycan ordusunun bölmələri yalnız Ermənistan tərəfindən törədilmiş təxribatlara qarşı cavab tədbirləri görür. Növbəti dəfə vəziyyətin gərginləşdirilməsinə görə məsuliyyət tamamilə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.